Salam, mən Səncəlan rayonu 29 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi Fərəz Oturan. Xanxalar haqqında ümumiləşdirilmiş təqdimat hazırlamışam. Xanxaların xanları: Qarabağ Pənahəli xan, Təbriz Əmraslan xan, Xoy Şahbaz xan, Ərdəbil Bədir xan, Qaradağ Kəzim xan, Kazım xan, Maku Əhməd xan, Sərab Əli xan, Marağa Əliqulu xan, Zəncan Zülfiqar xan, Quba Hüseyin Əli xan, İrəvan Mirmehdi xan, Naxçıvan Heydərqulu xan, Şamaxı Köhnə Şamaxı Məhəmməd Səidi və Ağası xan, Yeni isə Hacı Məhəmməd Səid xan, Gəncə Şahverdi xan, Başı Birinci Məhəmməd xan, İlənçayın Qaraxan, Dərbənd Məhəmməd Hüseyin xan, Ümumiyyə isə Fətəli xan. Şəki qaldı çəkindi, yuxarıda. Şəki xanı? Şəki xanı isə Hacı Çələb xan. Aha, Hacı Çələb. Xanlıqlar işğalı və rəhbi. Gəncə xanlığın işğalı 1804, rəhb tarixi isə 1804-dür. Bunun səbəbi isə Rusiyaya qarşı müqavimət göstərdiyi üçün işğalı və rəhbi bir yerdə olmuşdur və yanvar ayında. Bakı 1806, rəhb tarixi 1806-dür. Qarabağ 1805, 14 may, rəhb tarixi 1822, Şəki 1805, 21 may, rəhb tarixi 1819, Kürəksən müqaviləsinə əsasən. Şamaxı 1805, 27 dekabr, rəhb tarixi 1820, Lənkəran 1813, rəhb tarixi 1826, Naxçıvan işğal tarixi 1827, rəhb tarixi 1828, İrəvan işğal tarixi 1827, rəhb tarixi 1828, Təbriz və Təbrizin işğal 1827, Urmiyancı da 1828-dir. Dərbənd 1806-cı ildə işğal olunur, rəhb tarixi də 1806-dır. Quba 1806-cı ildə işğal olunur, rəhb tarixi isə 1810-dur.